be. Xədicə danışdı. İlk təəssüratların cəmiyyətə, beynəlxalq ictimaiyyətə ilk sözüm nədir? İlk sözüm odur ki... Mikrofon olmurlə. Sən həmişə düz deyirsən, mama, çox. İyi. Sən həmişə haqlısan. İyi. İlk sözü nədir? İlk sözüm odur ki, yəni həbsxana belə maraqlı təcrübə idi. Və yaxşı, dəhşətli bir şey deyil. Yəni həbsxanadan qorxub mübarizədən, haqlı bildiyin şeylərdən çəkinmək lazım deyil. Həbsxana yəni təcrübə kimi də adamı zənginləşdirir. Peki, bundan sonra nə kimi addım, nə etmək niyyətindəsiniz? Bundan sonra nə etmək niyyətindəsiniz? Bundan sonra elə dayandığım yerdən başlayacağım və işimi davam elətdirəcəm. Bu bir. İndi daha qabiliyyətliyəm, orada ispan dili öyrənməyə başladım. Bu deməkdir ki, offshore-dakı sənədləri orijinaldan olacaq. Xədicə xanım, beynəlxalq ictimaiyyətə sözünüz nədir? Beynəlxalq ictimaiyyətlə bağlı, yəni insan haqları uğrunda mübarizə açıq və şəffaf olmalıdır. Xüsusilə, yəni insan haqları ayıb bir mövzu deyil ki, o barədə bağlı qapılar arxasında danışılsın və bu məyus edir ki, məyus edir ki, dövlət başçıları bu barədə açıq danışmaqdan çəkinirlər. Və mən ümid edirəm ki, nə vaxtsa elə bir gün gələcək ki, dövlət başçıları insan haqları mövzusunu öz diplomatik görüşlərində prioritet və bir nömrəli məsələ edəcəklər və bu barədə danışmaqdan utanmayacaqlar. Amma mən beynəlxalq təşkilatlara öz minnətdarlığımı bildirmək istəyirəm. Çünki onlar Azərbaycanda siyasi məhbus məsələsi ilə bağlı, yəni heç bir maraqları olmadan, heç bir xüsusi gözləntiləri olmadan həmin insanlardan onların hüquqlarını qorumaqdan ötürü çalışırlar. Və mən istərdim ki, bizim üçün baş verən o davam edən mübarizə bundan sonra da davam eləsin. O qədər də məşhur olmayan məhbuslar var, işgəncə görürlər, siyasi məhbuslar var ki, onların adları o qədər də beynəlxalq məhbuatda səslənmir və beynəlxalq səviyyədə erişəmir. Mən istərdim ki, o adamların beynəlxalq gündəmə gətirilməsi üçün biz hamımız bir yerdə çalışaq. Məhkəmə sizi tam məsuliyyətdən azad etməyibdi. Bununla bağlı nə deyə bilərsiniz? Mən ədalətin tam bərpa olunması üçün çalışacağım. Avropa Məhkəməsinə də müraciət eləmək niyyətim var və başqa hüquqi addımları da müzakirə eləyəcəyik biz. Başqa hüquqi addımları da biz müzakirə eləyəcəyik. Ona görə biz bunu davam eləyəcəyik bu işi. O ki, qaldı ki, deyirlər ki, belə bir şayə yayılıb ki, mənim jurnalistika ilə fəaliyyətli bağlı fəaliyyətimə qadağa qoyulub. Hətta Azərbaycan kimi repressiv ölkədə də jurnalistika fəaliyyəti lisensiyalı fəaliyyət deyil. Ona görə mənə jurnalistika ilə məşğul olmağı heç kim qadağan eləyə bilməz. Qadağa qoyulub mənim ictimai vəzifə tutmaqma və bundan sonra da mənim nə bundan əvvəl ictimai vəzifə tutmaq niyyətim yox idi, nə bundan sonra ictimai vəzifə tutmaq niyyətim yoxdur. Ona görə də mən heç nə itirmirəm. Amma istənilən halda mən şərti cəzanın da götürülməsinə və tam bəraət alınmasına çalışacağım. Çox sağ olun. Hi, hello, Miranda. Hey, Miranda, congratulations on your award and thank you for doing your job. You've been doing great job, guys. Thank you for all investigations. Thank you. I've been reading them in translation, but that was a great job. It's the best thing one prisoner can read in the prison, that someone is doing what she would do if she would be out of prison. So I can't find words to say how I'm happy to be part of it. Yeah, we will do our investigations and we will continue doing what we were doing. So yeah, there is a lot of work. I'm so eager to see Panama Papers. Yeah, let me see them.
Paul, I love you, Paul. Paul, you are. Yeah, I've been telling my prisoner friends that I had such a great teacher, and that I've been describing you. You're wonderful, and I thank you. Thank you for everything. Thank you for everything you have taught me. Yanında be. Biraz kırak saçlar olmasını kestim. Yeah, I've been trying to keep the spirit high. Yes, keeping spirit high is very important. I'm sorry. Yeah, we will be speaking again soon. So let me tomorrow, but I don't know. There are like about 100 people in front of my house, so I have to see all of them. So, take care. Love you. Bye. Bye. Alo. Kimdi? Hadice yavaş yavaş eve. Alo. Ayca, nece sen Medifan? Tamam.